Salam, dəyərli Trend TV izləyiciləri. Bu günlərdə Azad Şuşada Dünya Azərbaycanlılarının 5-ci qourultayı keçiriləcək. Bu hadisə ilə hər bir Azərbaycanlı, bütün dünyada yaşayan azərbaycanlılarımız, hər bir həmvətənimiz, hər bir soydaşımız haqlı olaraq fəxr edir, qürur duyur, çünki Dünya Azərbaycanlıları Azərbaycan diasporu ilk dəfədir ki, tarixi torpaqlarımızda, doğma Qarabağda toplaşır, Şuşada Möhtəşəm qurulmaya hazırlaşır. Qurultayda iştirak etmək üçün dünyanın 4 bir yanından ölkəmizə soydaşlarımız təklif buyurub, qonaq gəliblər. Studiyamızın qonağı Rusiya Federasiyasının Samara vilayətinin Azərbaycanlılar Liqasının rəhbəri Şirvan Kərimovdur. Kerm. Şirvan bəyim, xoş gəlmisiniz studiyamıza. Hoşunuza olsun. Bir neçə saat sonra Şuşa yoluna düşəcəksiniz. Doğma Qarabağa Şuşa hansı hisslə gədirsiz? Qürur hissi ilə gedirəm, çünki biz artıq bir qalıb bir millətin nümayəndəsi kimi orada qurultay keçiririk və dünya azərbaycanlıları qurultayı. Bu gün Azərbaycana 65 dövlətin 400-dən çox nümayəndəsi gəlib və bu nümayəndələrin Şuşada, məs Azərbaycanın mədəniyyət incisi olan, mədəniyyətimizin zirvəsi olan Şuşada ə, keçirilməsi, bu insanların yığılması bu həm bizim qonşularımıza bir mesajdır. Həm bütün dünyanın digər millətlərinə bir mesajdır. Biz ancaq bir Azərbaycanlı kimi fəxrənə şahada bu qurultayda böyük məmniyyətlə iştirak edə bilərik. Əlbəttə ki, bu dünyaya bir mesajdır, həm birlik mesajı, həm qələbə zəfər mesajı, həm də bir ə, sülh və təhlükəsizliyə olan mesaj. 44 günlük vətən müharibəsi zamanı biz bütün dünyaya göstərdik ki, biz böyük xalqıq, qəhrəman xalqıq və eyni zamanda həm də humanist bir xalqın nümayəndəsiyik. Əlbəttə ki, bütün bunlar bir fəxr və qürur da yaradır Azərbaycanlılarda. Bəli. Yəni şada biz həm də eyni zamanda zəfərimizi, qələbəmizi qeyd edirik. Bəli, bəli. Həm də şada bizim şəhidlərimizin ruhu yaşayır. O qələbəni bizə yaşadan, o hissləri bizə yaşadan, bizim namusumuzu, qeyrətimizi bizə bir millət kimi qaytaran Şəhidlərimizin ruhu ordadır. Mənimlə gəlir ki, o ruhlar ordadır və o ruhlar da bizlə bir yerdə bu toplantıda olacaqlar. O yollarında ruhları şad olsun. Bu gün onları yad edəyik. Son illər prezident İlham Əliyevin formalaştırdığı, konkret olaraq qarşıya qoyduğu vəzifələrlə yetişən, formalaşan, inkişaf edən diasporamız dünyanın müxtəlif ölkələrində güclənib, möhkəmlənib. Artıq biz tam əminliklə deyə bilərik ki, bu gün Azərbaycanın böyük güclü bir diaspor təşkilatları var dünyada və bu təşkilatlar Azərbaycan dövlətinin maraqlarını, milli maraqlarımızı lazımi şəkildə qoruya bilirlər. Əlbəttə ki, bütün bu uğurların təməlində prezident İlham Əliyevin o qətiyyəti, onun qarşıya qoyduğu hədəflər və müəyyən etdiyi vəzifələr vardı ki, bu diaspor təşkilatları Azərbaycan prezidentinin müəyyən etdiyi yol xəritəsi ilə bu vəziyyətə gəlib çıxa bildik. Yəni biz Dünyada böyük bir güclü diaspor formalaşdırıbıldıq. Siz əsasən dünya dövlətləri o diasporlara işi səfərliklər üzərindən qururlar. Amma Azərbaycan, yəni o barmaq sahilə ə, o, o olan dövlətlərdən biridir ki, onun xüsusi dövlət qurumu var, diaspor komitəsi var və birbaşa diaspor təşkilatları dövlət qurumu ilə əlaqədar olurlar və ə, deyək ki, Ümumdünya Azərbaycanlarının bir koordinasiya mərkəzi o, yəni ki Azərbaycan dövlətinin diaspor komitəsinin e, demək timsalında Bakıda yerləşir və bunun həm də simvolik mənası var. Çünki dünyanın hansı ölkəsində azərbaycanlılar yaşasalar da, onlar bilir ki e, bizim mərkəzimiz, bizi birləşdirən mərkəz bizim ana vətənimizdir. Ana vətənimizdə də belə bir qurum var və o qurum vasitəsilə biz, yəni istənilən demək bizə maraqlı olan bütün sualları biz yəni vətənimizlə bağlı, diasporanın nümayəndəliyi ilə bağlı biz o qurum vasitəsilə o, o sualları həll edə bilərik. İlham Əliyevin o apardığı siyasət, o cümlədən, yəni xarici siyasət mənimlə gəlir ki, elə diaspor siyasəti də o xarici siyasətin bir tərkib hissəsidir. Bu bir neçə dövlətlərdə Yəni diasporanla bağlı belə bir, yəni ki, siyasət aparılır. Yəni bu siyasət məyə ilə gəlir ki, öz o pit nöqtəsin 44 günlü müharibə vaxtı yaşadı. 44 günlük müharibə vaxtı bütün dünya azərbaycanlıları bir topluma çevrildilər. Və umrux kimi birləşdilər. Azərbaycanın özündə, hə? Dünyada yaşayan azərbaycanlılar. Tamamilə doğrudur. Biz ümumiyyətlə dəmir yumruq məsələsin bir millət kimi bir dəfəlik yaddaşımıza həş gelməliyik və hamımız o yumruğun bir hissəsi olmalıyıq. Prezident müharibə vaxtı həm o verdiyi müsahibələrdə, rayonlarımız, kəndlərimiz azad olanda o verdiyi o müsahibələrdə, o elanlarda, yəni prezident göstərdi ki, bu xalqın oğludur. Və bu gün mənə elə gəlir ki, mən yəni çoxunun adından deyə bilərəm də o xarici də yaşayan azərbaycanlıların Yəni xarici də yaşayan Azərbaycanlılar hiss edir ki, bizim burada bir böyük qardaşımız var. Yəni bunu mən həm liderimiz məni tanıyan insanlar bilir, bəli, var. hə, həm də bizim hə, yəni əsl Azərbaycanlı, yenə deyirəm, həm o müsahibələr vaxtı, onun yaşadığı hisslər. Mən əslim Zəngilanlı idi. Məsələn, Zəngilana gedəndə prezidentin yaşadığı hisslər, o Zəngilana o məsciddəki Mərhəman xanım ilə də orada bayrağı qaldıranda, o dağın fonunda şəkil çəkdirəndə, sonra məsələn bu ağıllı kəndin açılışında gedəndə, yəni e, yenə deyirəm, bəlkə də bu qələbənin o ən böyük o tərəflərindən biri oldu ki, millət həm hakimiyyət simasında, həm müxalifət simasında, həm qeyri-hökumət təşkilatları simasında və əlaqəsiz də diasporada, bəli, bütün təbəqələr göstərdi ki, Biz doğurdan da lazım olan anda biz yumruq kimi birləşirik. Biz liderimizi tanıyırıq. Biz dünyanın bütün o qüdrətli, inkişaf elmiş millətləri ilə yan-bayan durmağa və onlarla, yəni birbaşa dialoq aparmağa layiq bir millətik. Əlbəttə ki, Şirvan məhəmməd söhbət Azərbaycanın ərazi bütövlüyündən gedirdi. 30 ilə yaxın işğalda saxlanan torpaqlarımızdan gedirdi, milli maraqlarımızdan gedirdi. Belə bir halda cəmiyyətimizin bütün təbəqələri zərbəni bir yumruq kimi bir nöktiyə vurdu və nəticədə biz Müzəffər Ali başkomandanımızın rəhbərliyi ilə tarixi bir zəfər qazandıq. Uzun illərdir xarici ölkədə yaşayırsınız. Əlbəttə ki, bu 30 ilə yaxın işğal dövründə biz qürurumuz sönmüş, başımız biraz aşağı vəziyyətdə gəzirdi. Amma son 2 ildə vəziyyət tamamilə fərqlidir. Artıq siz xarici ölkələrdə digər millətlərin, xalqların yanında qürurla başı uca alınacaq gəzirsiz. Bu hansı hissləri yaşadır sizə? Sayibəy, həm güclü millətik, həm güclü dövlətimiz var, həm də güclü lider var. Torpaq, dövlət başqacır qurulmur. Torpaq, dövlət, millət, yəni bu proseslərdən keçir, müəyyən deformasiyalara uğrayır. Müəyyən, yəni enişlər, yoxuşlar olur, amma müəyyən zirvələr də olur. Mənimə gəlir ki, son 200 ildə bu günkü Azərbaycan dövləti Yəni Azərbaycan, dünya azərbaycanlılarını təmsil edən bu Azərbaycan məkanı, bizim vətənimiz, ana vətənimiz artıq yəni bizə ə, imkan verir ki, biz harda olmağımızın, harda yaşamağımızın aslı olmayaraq Azərbaycanlı deyəndə biz fəxrlə, qürurla deyək ki, biz bu millətin nümayəndəsiyik. Azərbaycanın milli maraqlarının qorunması istiqamətində çox böyük iş aparılır son illər. Həm dövlət səviyyəsində, həm xarici də yaşayan soydaşlarımızın birləşdirici diaspor təşkilatları səviyyəsində və bu işdə Heydər Əliyev fondunun xüsusi bir dəstəyi var. Yəqin ki, o dəstəyi siz də hiss edirsiniz. Fond yaranandan sonra artıq müəyyən bir format yarandı. Və fond 1, e, yəni fondu, yəni dövlət qurumu olmasa da, dövlətin bir qurumu kimi xaricdə qəbul elədilər. Fondun keçirdiyi tədbirlər əlbəttə ki, yüksək səviyyəli tədbirlər olub, həmişə mən Rusiyanı götürəndə həm Azərbaycan dövlət tərəfindən, həm Rusiya dövlət tərəfindən, həm səfirlik tərəfindən həmişə həmin tədbirlər dəstəklənib və orada yüksək rütbəli həmişə məmurlar iştirak edibdi. Yəni bunun özü e, demək müəyyən bir elə bir ki, kriteriyalar qoyur, müəyyən bir e, o e, səviyyə qoyur ki, o pərəhcəndə halda olan o diaspor təşkilatları öz fəaliyyətlərini fondun elə bir ki fəaliyyətin nümunəsində, yəni ki qura bilsinlər və elə bir ki bir orientir olur da, bir orientir olur və, və fondun ə, yəni bizim Samarda özümüzün yəni gənclər təşkilatımız var, onlar nümayəndəsi var. Ə, yəni onlar həmişə bütün tədbirlərində iştirak ediliblər fondun tədbirlərində. Hətta elə də birinci vitse prezidentimiz və Heydər Əliyev fondunun prezidenti Mərhəman Xanım Əliyevanın şəxsi təşəbbüsü onun o birbaşa nəzarəti altında Həyatda keçirilən bu tədbirlər, bu siyasət həm də eyni zamanda xarici ölkələrdə yaşayan azərbaycanlıları komplektləşdirdi. Belə desək, diasporumuzu səfərbar etdi bu illər arzı. Yəni mehman xanımın, yenə deyirəm ki, bu fəaliyyəti, fondun rəhbəri kimi fəaliyyəti, ümumiyyətlə ictimai-siyasi fəaliyyətdir. Xarici siyasətlə bağlı fəaliyyətdir. Azərbaycan qadını obrazını dəyişdi. Dəyərsiz ki, dünya azərbaycanlılarının 5-ci qourultayının Şuşa'da keçirilməsi ideyası mənə elə gəlir ki, cənab prezident İlham Əliyevin ideyasıdır. Çünki, yəni məs uşağa keçirilməsi bir rəmzi məna daşıyır və həm də eyni zamanda bizim üçün qururdur, fəxrdir və artıq yaxın saatlarda siz də şüaya yola düşəcəksiniz və növbəti günlərdə çox möhtəşəm quruldağın biz şahid olacağıq. Mən sizə bu qurultayda ümumiyyətlə bu fəaliyyətinizə uğurlar arzulayıram və bütün dünya azərbaycanlılarını təbrik edirəm. Çox sağ olun. Mənimə gəlir ki, qurultay bizim bu yaxın 5 ildə ən azı qarşımızda duran o məsələləri ortaya qoyacaq və ə, bu bir yeni bir, yəni bir Azərbaycanlı simasının, Azərbaycan dövlətinin, yəni xarici də tanınması üçün mənə gəlir ki, bu ə, ilkin nöqtə olacaq və bu nöqtədən sonra diyaspora təşkilatları fəaliyyətləri müəyyən istiqamətə yönəldəcəklər. Odur ki, mən də həm bütün qurultay iştirakçılarına uğurlar arzuluyuram, ümumiyyətlə millətimizə uğurlar arzuluyuram. Müqəddəs o aydır, müqəddəs gündür. Allah millətimizi qorusun. Allah hər zaman bizim millətimizlə olsun. Təşəkkür edirəm Şirvan müəllim, minnətdaram. Xatırladıram ki, studiyamızın qonağı Dünya Azərbaycanlıları qurultayının iştirakçısı Rusiy Federasiyasının Samara vilayətinin Azərbaycanlar liqasının rəhbəri Şirvan Kərimov idi. Salamat qalsın.